gətirməmişdilər elçi Sadıqovu. O baxımdan, yəni fasilə də elan eləyə bilmədilər, çünki məlum deyil idi ki, altın yarısı gələcək ya gəlməyəcək. O nöqtəyə nəzərdən sabah saat 3-ə təxirə salındı. Vəkil Elçi Sadıqov harada dindirilir hal-hazırda? Prokurorluqda dindirilir. Bizə artıq məlumat verilmədi. Elə dedilər ki, prokurorluqda dindirmə, istintaq hərəkətləri aparıldığı üçün Elçin Sadıqov gətirilməmişdi. Yəni burada xeyli vəkillər iştirak elədi. Biz hamımız orderlərimizi təqdim etmişik. Ümid edirik ki, yaxşı nəticələnər və sabah bəlkə müsbət bir şey ola bilmirəm. Amma hər halda biz... Yox, mən çox görüşmək istəyirdim Elçin bəylə, amma təəssüf ki, gətirilmədiyi üçün biz görüşə də bilmədik. Görüşə icazə də vermirlər. Yox, gətirilmədiyi üçün. Yox, mən bugün orderimi təqdim etmişəm. Bəli, bundan sonra görüşə biləcəm, təbii ki. Nə səbəb dedilər gətirilməməyinə? Səbəb açıqlanmadı. Yəni, istintaq hərəkətləri aparıldığı üçün sadəcə gəlmədi. Sabah nə zamana təyin olunur? Saat 3-ə. Sabah saat 3-də. İnşallah burada görüşərik bir də. Çox təşəkkür edirəm dəstəyinizə görə. Çox sağ olun, var olun. Məhkəmə təxirə salındı sabah saat 11:00-a. Səbəb isə Elçin Sadıqovun istintaq hərəkətləri ilə bağlı olaraq məhkəmə prosesinə gətirilməməsidir. Yəni bilirsiniz ki, sanksiya işləri, yəni qəti imkan işlərində təqsirləndirilən şəxsin iştirakı məcburidir. O da gətirilmədiyinə görə sabah saat 11:00-a təxirə salındı. 15:00-a. Saxlanılandan bəri görüşə bilmirsiniz mi? Xeyr, ancaq Şəhla xanım görüşüb, digər vəkili və Cava Cavadov görüşüb. Çünki orada görüş üçün müraciət göndərilir, icazə alınır. Bizim müraciətlər elə cavablandırılmayıb. Nə səbəb dedilər görüşməyə? Yəni, belə deyim, mən məktubu yeni göndərmişəm. Yəni, mənə ümumiyyətlə cavab gəlməyib hələm görüşlə bağlı və s. Olacaq da Allah qoysa, o ləyaqət verir. İnanın ki, elə adamlar var ki, heç tanımırlar onu, hamı bir-birinə deyir ki, ləyaqət. Ləyaqətli ailədir. Zəbidə xanım, bugünkü məhkəmə prosesi ilə bağlı məlumat verərsiniz. Mən Elçinin vəkili deyiləm, mən sadəcə həyat yoldaşı belə bura ona görə gəlmişdim, həyat yoldaşı olaraq. Amma məhkəmə prosesi keçirilmədi, belə başa düşən vəkillər söylədi. Çünki Elçini də gətirməyiblər, müstəntiq də gəlməyib. Ona görə məhkəmə prosesi sabaha təxirə salınmış, sadəcə. Siz görüşə bilmirsiniz? Mənə vəkillər söylədilər. Xeyr, mən görüşə bilməmişəm. Məhkəmə keçirilməyə gözləyirsiniz, apellyasiya şikayəti təmin oluna bilərmi? Yəni, bilmirəm. Onu zəhmət olmasa vəkillərdən soruşun. Çünki mən işdən bağlı heç bir məlumatım yoxdur. Vəkillər hanı? Vəkillər hanı? Vəkillər buradadır. Hamısı da orada dayanıqlar. Çox sağ olun. Sizə telefon zəngində çıxacaq, deyilmə? Yox, hələ zəng eləməyib evə. İndiyə qədər əlaqə saxlayıb? Hələ yox. Amma dünəndə vəkil görüşüb, bir gün səhərdə görüşüb vəkil. Vəziyyətə necədir? İnanın, heç onu tanımayanlar var. Hamı qiyabı edirsiniz. İşlərinizdən bağlı sənətlər götürüblər. Onlarla bağlı bir məlumatınız var, qaytarıblar. Hələ qaytarmayıblar, xeyr, hələ qaytarmayıblar. Şikayət eləmişsiniz. Vəkillər ediblər, bəli. Sadəcə bir gün proses olmadığını, o şikayəti təxirə salınıb. Bəs, ümumiyyətlə, Elçin bəylə olan bu dönəmdə həbs qəti imkan tədbiri, Elçin işləri var hansı ki, Elçin onların müdafiəsində məşğuldur. İndi hələlik belə qalıblar, qeyri-müəyyən bir vəziyyətdə. Belə yoxsa işləri qalıb da, o müdafiə etdiyi şəxslər var, hamısı soruşurlar ki, necə olacaq, Elçin nə zaman qoşulacaq, nəyə davam edəcək. Yəni, belə gözləyirik biz də. Çox sağ olun. Sağ olun.
Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Allah razı olsun. Çok sağ olun. Elçin Sadıqovun həbsinin əsas səbəbi birdir, onun ipə-sapa yatmayan, belə deyək, dırnaq arası vəkil olması, müstəqil vəkil olması, xüsusən də hakimiyyətin şərliyib həbs atdığı insanları qorxmadan, özü də peşəkar şəkildə müdafiə etməsi hakimiyyəti çox qıcıqlandırırdı və bir tələ qurublar, Elçin bəyin qəti burada bir suçu yoxdur, heç bir halda ona qarşı bu cür iqdam irəli sürmək olmaz və apar topar adamı gecə ilə həbsə atmaq, bazar günü gecə məhkəmə qurmaq, hətta deyilənlər belə 1% doğru olsa belə, yəni belə bir həbs qəti imkan tədbirinə ehtiyac yoxdur, adam hüquqlarını bilən insandır, terrorçu deyil, niyə həbsdədir? Tutaq ki, iqdam irəli sürün, proses geçsin. Bir daha deyirəm, Elçin Sadıqovun həbsi onun peşəkarlıq səviyyəsindən, müstəqil olmasından bağlıdır. Eyni zamanda hakimiyyətin, şəxsən İlham Əliyevin siyasi sifarişlərini əsasında həbs olunmuş insanları, vətəndaşları, azad fikirli insanları, müxalifətçiləri müdafiə etməsindən bağlıdır. Ona görə başqa heç bir səbəb yoxdur. Yəni, hökumətin dediyi səbəblər çox gülüncdür, mənasızdır. Baxın, sosial şəbəkələrdə bir səs paylaşıbdır, ona görə tələsi cinayət işi qaldırlar. İlham Əliyevin özünün korrupsiya əməllərlə bağlı faktlar, sənədlər, sübutlar ortada. Bəs prokurorluq niyə cinayət işi qaldırmır? İlham Əliyevin London mülkləri haqqında, digər korrupsiya əməlləri haqqında təsdiqlənmiş, beynəlxalq səviyyədə təsdiqlənmiş korrupsiya əməlləri haqqında Milli Şura, Müsavat Partiyası rəsmi prokurorluğa şikayət edibdir. Həmin şikayətlərə niyə baxmırlar? Adamın heç bir suçu yoxdur. Adamın, yenə deyirəm, suçu müstəqil olmasıdır və cəsarətli olmasıdır və İlham Əliyevin bəyənmədiyi insanları müdafiə etməsidir. Bu qədər. Deməli, Əvəz Zeynallını da müdafiə edirsiniz, yoxsa yalnız Elçin Sadıqovu? Hər ikisini. Təşəkkür edirəm. Hər ikisini. Yəni, bax, dedim, siz də yəqin kameranız çəkdi. Əgər rüşvətə görə, hökumət dediyi hətta həqiqət olsa belə, bu aydınca burada siyasi iz görünür, bax, bazar günü, gecə, dərhal, saatlarla məhkəmə keçirmək, heç Bin Ladeni tutsalar belə məhkəmə olmazdı. Nə baş veribdir? İlham Əliyev və onun ətrafında hamısı rüşvət vurdu, hamısı korrupsiyonerdir. Yəni, milyardları olan, 100 milyonları olan, 10 milyonları olan rüşvət vururardı. Nə baş veribdir? Bir özəl media şirkəti, hətta o pul almış olsa belə, o deyir, qaytarıb, şikayətçi yoxdur. İndi başlayıblar ki, yox, o təhdidlə pul alırmış. Nə oldu bu, sonradan çıxdı bu iddiam irəli? Əvvəlcə deyirdiniz, bəs rüşvət alıbdır. İndi ki, yox, o təhdid üsulundan, güyək onlardan pul tələb edilmiş. Hani şikayətçi? Əvvəlcə o Rasim Məhmədovun hərək yoldaşı deyirdi, mən heç kəsən şikayətçi deyiləm. Mən təhdid var isə də niyə şikayət eləməz, niyə qaldırmaz? Aydınca görünür, aydınca görünür ki, burada siyasi bir məqsəd var. Həm müstəqil mətbuatı susturmaq, həm də cəsarətli, peşəkar, vicdanlı vəkilləri, vəkillik sistemini susturmaq. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun.